Atımın qayğısız, fərəhli çağlarında qədrini bilməmişəm. Hələ nə var ki, ömrüm qabaqdadır demişəm. 30-dan addeyincə gündə 30 min kərə başımı yerlədirəm hədər keçən illərə. Səndən doymaq olarmı həyat? Sən nə şirinsən? Ancaq hamının deyil, sən həyatın qədrini yalnız bilənlərinsən. Yalnız. Xansu müəllim, bu sözlər sanki sizin üçün deyilib. Həyat sizin üçün nədir? Saysız hesabsız oxuduğunuz mahnılarda mı? Yoxsa buyurun. Əlizə müəllim çox gözəl izahat verdi. Doğrudan da həyat deyiləndə həyat yaşamaq deməkdir. Əgər sən həyatda nəsə iş görürsən, yaşayırsan. Allah Taala həmişə hər işi cüt yaradıb. Məsəl gecə yaradıb, onun qarşısında gündüz yaradıb. Əgər yaxşı yaradıbsa, pis də var. Və bu misalları çox çəkmək olar. Deməli, kişi varsa qadın da var. Hələ musiqidə də belə deyir ki, tar kamança qoşadı. Bəli. Deməli, saz balaban yenə qoşadı. Görsən, hamısı qoşadı. Elə həyatın özü də qoşadı. Əgər bu həyat varsa, bir də obursi həyat var. Hə, obursi həyat o arzu ilə döyür. Onu heç kim arzulamır. Ancaq biz istəsək də, istəməsək də, ora getməliyik. Və gözəl şeirlər dedi, mənim yadıma bir belə bir şeir düşdü o dünya üçün. Mənim bir dostum vardı, Aları Misir. Gedib Allah o dünyasını versin. Amin, Allah rəhmət eləsin. O da belə deyirdi, gedir, gəzir, gəzəndən sonra gəlir ki, deyir, şair, güzar etdi o yerə məndə. Gördüm sən dediyin məkan hansıdır. Orada bərabərdir xan da, çoban da, nə fərqə, xan hansı, çoban hansıdır. O bir mürüvvət, o zalım, əcəl, bahar ömürlərin eyləmiş xəzəl. Uyuyur bir yanda nazlı bir gözəl. Bəs onun yanında yatan hansıdır? Orada neçə milyon adam yatıbdır, neçə sevgililər, nakam yatıbdır. Ürəyin niskinli atam yatıbdır. Bəs onun yanında yatan hansıdır? Və bu bir neçə beytləri də var. Onları demək istəmirəm. Ona görə vaxt azlığı var. Ona demək istəmirəm. Həyat budur. Həyat yaşamaq eşqidir, yaşamaqdır. Və biz də elə bu həyatda indi bilmirəm nə dərəcədə. Bax, bəyək dedi ki, həyat fəsillərdən ibarətdir. Onun da qışı var, baharı var, yazı var. İndi bəxtəvər o adam ki, həmişə o yazda yaşayır, baharda yaşayır. Amma heç qışa, amma fərqi yoxdur. Gəlib çatır, hər adamın qış devri gəlib çatır. Mən də bu qədər, yəni çox demək olar. Çox sağ olun, Xancı müəllim. Təbii, Ulu Tanrı hər şeyi qoşa yaradıb. Ulu Dəlim xan deyir ki, yaradan heç nəyi tək yaratmayıb, çəməni bulaqla qoşalaşdırıb. İlhamı şeirlə, ürəyi sözlə, nəğməni dodaqla qoşalaşdırıb. Sizin o nəğmələrinizdən birini eşidək. Buyurun, zəhmət olmasın. Məsləkimin adı sənsən, ürəyimin odu sənsən, saflığımı səndən alıb damla, damla qurmuşum. Ay, ay, ay.
Sən ömrümün gülən baxdı, sən ilhamın uca taxtı, səndən ayrı düşən vaxtı həsrətinlə. Sensiz niyə dinmir dilim, danış bunun sirrin bilim. Mən bülbüləm, sən də gülüm.